Bakı-Sumqayıt yolunda avtobusların rahat, maneəsiz və təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə xüsusi avtobus zolaqları çəkildi. Lakin buna baxmayaraq, bəzi sürücülər bu zolaqlara məhəl qoymur. Xüsusən günün pik saatlarında biz fərdi nəqliyyat vasitələrinin də avtobus zolaqlarında hərəkət etdiyini müşahidə edə bilərik. Ekologiya postunun yaxınlığında sürücülər avtobus zolağına daxil olmurlar. Buna səbəb Dövlət Yol Patrol Xidmətinin əməkdaşlarının postun qarşısında xidmət aparmasıdır. Sürücülər cərimələnməkdən ehtiyat edərək məhz bu hissədə öz yolları ilə gedirlər. Avtobus zolaqlarına digər nəqliyyat vasitələrinin daxil olması xüsusi texniki vasitələr tərəfindən aşkarlanır və İnzibat Xətalar Məcəlləsinin 327.1-ci maddəsinə əsasən 40 manat məbləğində cərimə tərtib olunur. Və ora daxil olan digər nəqliyyat vasitələri nəzərə almalıdır ki, avtobus sürücülərinin hərəkətinə maneçilik yaradır. Eyni şəkildə avtobus sürücüləri orada həmin avtobus zolağından keçərkən, dayanacaqda saxlayarkən sərnişinlərin düşməsinə də digər sürücülər maneçilik yaradır. Nəzər olmalıdır ki, orada sırf avtobus nəzərdə tutulub. Nəzarət tədbirləri düşünürəm ki, zəifdir, daha da sərtləşməlidir. Ümumiyyətlə, yol kəsmənin cəzası ağır olmalıdır. İndiki 40 manatlıq cərimə sanksiyası qaldırılmalı və təkrar olunduğu halda müvəqqəti sürücülük hüququndan hətta məhrum etməklə də nəticələnməlidir. Ayrılmış avtobus zolaqları ilə həmçinin operativ nəqliyyat vasitələri hərəkət edə bilər. Bu, təcil tibbi yardımdır, yanğın söndürəndir, polislərdir. Bu da hadisə yerinə daha tez çatmanı təmin edir. Bir həyatı qurtarılmasına kömək etmiş olacaq.